Təəssüf ki, yeni ildə də dəm qazından zəhərlənmə halları qeydə alınmaqdadır. Geridə qoyduğumuz günlərdə kliniki tibbi mərkəzə daxil olan müraciətlərə əsasən dəm qazından zəhərlənənlər 25-40 yaş arasında olan şəxslərdir. Yeni il bayramı günlərində kliniki tibbi mərkəzə dəm qazı zəhərlənməsi ilə əlaqədar olaraq məsləhət almaq üçün 20 nəfər müraciət edib, onlardan 4-ü yüngül dərəcədə dəm qazı zəhərlənməsi ilə xəstəxanaya qəbul edilib, lakin bir gün sonra ambulator müalicə üçün evə buraxılıblar. Bəs necə edək ki, dəm qazı həyatımız üçün təhlükəyə çevrilməsin? Mütəxəssislər bunun üçün bir neçə təklif irəli sürürlər. Məişətdə istifadə olunan sobaların keyfiyyətsiz olması zəhərlənmə hallarının artmasına təsir göstərir. Bundan başqa istismara yararsız və uzun illər istifadə olunan sobalar da təhlükə mənbəyi ola bilər. Kommunal xidmətlər üzrə ekspert Nüsrət Qasımov deyir ki, dəm qazının miqdarını ölçmək üçün xüsusi cihazlardan da istifadə etmək olar. Maqazinlərdə də satılır. Monoksid deyilən cihazlar var. Hansı ki, dəm qazına reaksiya verir, siqnal verir. Və detektorlar var. O da metan qazına və digər yanıcı spirt, benzin buxarlarına hər yeri reaksiya verir və dərhal siqnal çalır. Bundan başqa tüstü bacalarının vaxtlı-vaxtında təmizlənməsi, sobaların düzgün quraşdırılması və otaqlarda hava axını üçün pəncərələrin olmasına da diqqət etmək lazımdır. Bəxtiyar Məcidli, Yunis Əhmədli, ATV Səhər.